Salam əziz müştərilərimiz, bu günlər sizə Masazırda Abşeron Gəzilər şəhərcinin arxasında bağlı, bağçalı yeni bir gözəl həyət evimizdən sizi tanış edəcəm. Əziz müştərilərimiz, qiymətinə görə, yəni belə gözəl həyət evi bağlı, bağçalı çox az çıxır. Deməli, bu bir həyətində olan bisetkası, manqalı, həyətində olan bağı, əziz müştərilərimiz, bu oturmaq üçün, əziz müştərilərimiz, evimiz həqiqətən yüksək səviyyədə təmir olunub, tikili fasad görünüşüdür, əladır. İndi keçirəm evimizin qarşısından sizə tanış edəcəm. Deməli, bu evimizin giriş hissəsidir, bu giriş qapısıdır. Evimizin ümumi sahəsi, əziz müştərilərimiz, deməli, həyət yanı torpağı 4 sotdur. 4 sotdur. Evimiz hal-hazırda ipotekadadır, kreditlə də mümkündür. Ara kəsməsi monolit betondur. İndi isə biz daxil oluq evimizin içərisinə. Sənədləri tam qaydasındadır. Qoşa kubiklə tikilib, əziz müştərilərimiz, ara kəsmə monolit betondur. Bəh, bəh, maşallah evimiz superdir. Deməli, biz başlayırıq birinci mərtəbədə olan bu qonaq otağımızdır. Birinci mərtəbədə əziz müştərilər, bir qonaq otağı, bir yataq otağı, sanitar qovşağı, bu da sanitar qovşağımızdır. Bu isə mətbəximizdir. Bu da mətbəximizdir. Əziz müştərilər, mənzilimiz, deməli, evimiz 200 kvadrat metrdir. 5 otaqdır. Birinci mərtəbədə bu gördüyünüz kombi sistemlərinin yığıldığı yerdə pilləkanın altı. İndi isə qalxırıq ikinci mərtəbəyə. Deməli, əziz müştərilərimiz, yenidən təkrar edirəm. 5 otaqdır. Ümumi qiyməti 180 min, 188 min manatdır. 50 min borcu qalıb banka. İstəsəz banka ipotekaya sala bilərsiniz. İkinci mərtəbədə olan 3 dənə yataq otağı. Bu bir yataq otağıdır. Maşallah olsun, evimiz həqiqətən çox ideal təmir olunub, dizayn super. İkinci mərtəbədə olan ikinci yataq otağımız və üçüncü yataq otağı və sanitar qovşağımız. Əziz müştərilərimiz, ümumi sahəsi 200 kvadrat metr, 5 otaq, 4 sotun içərisində Abşeron Gəzilər şəhərcinin arxasında yerləşir. Kanalımıza abunə olun ki, növbəti evlərimizi görə biləsiniz. Sağ olun.